Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan Silahlı Qüvvələrinin yanvarın 11-i günorta saatlarından etibarən başlattığı təxribata cavab olarak Azərbaycan ordusunun əsgərləri dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində düşmənin 2 postunu dağıdıb, OXAZ-ın eksklüziv olarak əldə etdiyi məlumata görə əsgərlərimiz 8 nəfər düşmən hərbi qulluqçusunu məhv edib. Görünən oldu ki, son günlər baş verən hadisələr fonunda müvəqqəti sədrlik edən Ermənistanın başnaziri Nikol Paşinyan eyforiyaya qapılıb və verdiyi qərarların məsuliyyətini dərk etməyəcək dərəcədə başını itirib. Lakin Azərbaycan ordusunun sayıqlığı hər zamanki kimi yüksək səviyyədədir və bundan sonra bir əsgərimizin əvəzinə ən az 8-10 erməni hərbçisi məhv ediləcəkdir. Ermənistanın hərbi siyasi rəhbərliyi təxribata cəhd edərkən mütləq bunyansı göz önünə alsınlar.